Fəbismillahi və billah və bi zikri veliyyillah. Allahümme kun li veliyyikel Hüccet ibnil Hasan salavatuka aleyhi ve ala abaih fi hadhihi saati ve fi kulli sa'ah veliyyen ve hafizen ve gaiden ve nasiren ve delilen ve aynen hatta tuskinahu erdeke tav'a ve tumetti'ahu fiha tavila. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Mühterem müminler, İslam aleminin əzamətli, şəhamətli və ən ağır müsibəti münasibəti ilə başda sərvəri aləm, Bəqiyyətullahil-Əzəm, Həzrəti İmam Məhdi Əccəlallah Teala Fərəcəhu Şərifə başsağlığı ərz edirik. Və ağaya bu günlərdə təsliyyət bildiririk, başın sağ olsun deyirik. Və biz bura cəm olmaqla müsibətimizə şərik olduğumuzu bəyan edirik. Həzrəti Fatimə-i Zəhra salamullah əleyhaya başsağlıq ərz edirik. Əhl-i Beyt əleyhimussalama başsağlıq ərz edirik. Və bu müsibətlərdə, müsibət məclislərində, əzam məclislərində iştirak etməklə öz başsağlığımızı və qəmimizə şərik olduğumuzu ifadə edirik. Və saniyən siz möhtərəm möminlərə, şiyələrə başsağlığı ərz edirik. Allah təbarəkə və teala bizi dünyada və ahirətdə Həzrəti Əba Əbdillahil Hüseyn əleyhissalatu və salamdan ayrı salmasın inşallah. Mövzuya, söhbətə başlamamışdan öncə 2-3 kəlmə Muharrəm ayının ağırlığını qorumağımız barədə ərz eləmək istəyirəm. Gözəl insanlar, bu müsibət üzma müsibətdir, çox ağır bir müsibətdir. Və Əhl-i Beyt əleyhimussalam da hər çıxışlarında, hər sözlərində dönə-dönə tapşırıblar ki, biz bu məclisləri, bu matəm ayını əzəmətli tutaq. Mən bir kiçik tələbə kimi, qardaşımız kimi sizdən təmənna edirəm ki, bacardığınız qədər bu ayda qara giyinməyi, qara giyinin, qara libasları tərk etməyin bu ay boyunca, ümumiyyətlə 2 ay boyunca. Bilirsiniz ki, qaraların əyindən çıxan gün deyilən bir gün var. O günün çox adı var, bir adı da qaraların əyindən çıxdığı gün deyirlər o günə. Rəbiyul əvvəl ayının neçəsidir? 9-udur. Ki, Muharrəm ayından 8 gün, Məhərrəm və Səfərdən 8 gün sonra olur o gün. Və İmam Musa-i Kazım əleyhissalatu və salam, İmam Rıza əleyhissalam buyurur ki, atam həmin gün qaraları yığışdırardı, qara pərdələri çəkərdi, əynindən qara paltarları çıxardardı. Muharrəm aydı, təsəvvür edin. Sonra Səfər ayı. Səfər ayı çıxır Həzrəti İmam Rıza əleyhissalamın şəhadəti ilə. Ondan qabaq Həzrəti Peyğəmbərin şəhadətidir. 28 səfər, 30 səfər və ya 29 səfər İmam Rıza əleyhissalamın şəhadətidir. Sonra qapıya hücum ediblər. Fatimə-i Zəhranın evinə hücum ediblər. 8 gün əyyam-ı Muhsiniyə deyərlər. 5-i ya 7-si Həzrəti Mühsini sikt edib, sikt olub lənətullahlar tərəfindən. Ondan sonra İmam Həsən Əsgərinin şəhadətidir. O da olur Rəbiyüləvvəl ayının 8-i. Nəhayət Rəbiyüləvvəl ayının 9-da filan kəsin ölən günüdür. Və o gün paltarlar, qaralar əyindən çıxar. Mən təmənnam budur, bir kiçik tələbə kimi, bir qardaşız kimi. Bu ayın ağırlığını saxlayaq, bu cünlə əza geyimləri ilə və ya paylaşımlarla və ya rəftarımızla və ya davranışımızla. Xüsusən mən dədə-babalardan gördüyüm budur, böyük üləmadan gördüyüm budur ki, Aşura günü ya İmam 7-sinə qədər məhərrəmlik girəndən möminlər bir-birlərinə görüşüb, qucaqlaşıb öpüşməzdilər ki, matəmdəyik biz, bu təbrik şadyanalıq kimi görsənir. Onları da tərk etsək, çox gözəl olar inşallah taala. Bir salavat deyin Həzrət Əbu Abdillah Hüseyn əleyhissalatu və salamın pak və müqəddəs ruhuna. İnşallah əgər ömür vəfa eləsə, mühtərəm möminlər, bu məhərrəm İmamın 7-sinə qədər məclisimiz olacaq. Birinci bunu deyim. İmamın 7-sinə qədər 17 gün məsciddə məclis var.
Əvvəla bu yadınızda qalsın. İnşallah əgər Allah ömür vəfa eləsə, nə qədər çatdırarıq, nə qədər çatdırmarıq, bilmirəm. İmam Hüseyn əleyhissalamın xüsusiyyətlərindən danışacağıq. Bu ilki, yəni söhbətimiz bu barədədir. Hər gün birindən və ya bir ikisinə toxunacağıq. Şeyx Səduq Səvabul Əmal cild 258-də yazır. Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və səlləm buyurur ki, İmam Hüseynə, sənin üçün cənnətdə elə dərəcələr var ki, onlara yalnız şəhadətlə çatmaq olar. Onu elə belə ələ gətirmək olmaz. Gələk şəhid olasan ki, o dərəcəyə gedib çata biləsən. İmam Hüseyn əleyhissalatu vesselam bütün varlığı ilə cənnətin ziynətidir. Sanki o cənnətin hər yerindədir və cənnətin hər yeri onu ilə bir yerdədir. Hər şey onun üçündür. İmamət sifətlərinin idraki əqlin fövqündədir. Yəni, imamət sifətini dərk eləmək insanların qüdrətindən xaricdir. O sifətlərdən biri dinin qeyrətini çəkmək, zalimların zillət yükünün altına girməmək məsələsidir. Şücaət sifətində başqalarına nümunə olacaq bir məqama çatıb İmam Hüseyn əleyhissalatu vəssalam. Bir qədər İmam Hüseyn ağanın şücaətinə işarə edəcəyi ki, onun xüsusiyyətlərindən hesab olunur. İnşallah diqqətlə qulaq asırsınız, əziz insanlar. İmam Hüseyn əleyhissalam şücaəti cəddi və atası Həzrəti Əmir əl-Müminin Əli ibn Əbi Talibdən irs aparıb. İmamlarımız hər məsələdə, hər şeydə hamıdan yaxşı olduqlarına görə şücaət məsələsində də, qüdrət məsələsində də onlardan yüksəkdə qüdrətli bir şəxslər yoxdur, olmayıb. Aşura günü İmam əleyhissalam elə şücaətlər göstərib, zərbul məsələ çevrilib İmam Hüseyn ağa. Atalar sözünə çevrilib İmam Hüseyniniz. Elə şücaətlər göstərib. Tək vücudu ilə ki, axırda qalmışdı ya. Təbəri tarixi təbəridə. İbn Əsir Əl-Kamil fit tarixdə. İbn Əsakir tarixi Mədinəti Dəməşqdə yazırlar. Üçü də əhl-i sünnətdəndir və hələ vəhabilərdəndir, belə deyək. İmam Hüseyn əleyhissalam yazırlar. İmam Hüseyn əleyhissalam Aşura günü bütün səhabə və dostlarını itirəndən sonra tək tənha meydana gəldi. Tək və tənha gəldi meydana. Və Ömər ibn Sədə dedi: "Mən bir nəfərəm, mən təkəm. Siz də tək-tək mənlə döyüşə gəlin." Bir nəfər Şam ordusunun sərkərdəsi Təmim ibn Qəhtəbə imamın bərabərində dayanıb dedi: "Ey Əlinin oğlu, nə vaxta qədər Yezidlə düşmənçiliyi davam eləyəcəksən?" İmam Hüseyn əleyhissalatu vəssalam buyurdu: "Mən sizlə döyüşə gəlmişəm, ya siz mənlə döyüşə gəlmişsiniz. Mən yolu bağlamışam, ya siz yolu mənim üzümə bağlamışsınız. Siz mənim qardaşlarımı və övladlarımı öldürmüşsünüz. İndi sizlə mənim aramda qılınc hökm eləyəcək." Şam ordusunun sərkərdəsi cəsarət və nərə ilə imama dedi: "Yaxın gəl, sənə göstərim şücaət nədir. Yaxın gəl, göstərim sənə şücaət nədir." İmam Hüseyn əleyhissalam fəryad çəkib onun boynuna elə bir dənə zərbə vurdu ki, onun kəsilmiş başı 50 zira uzağa düşdü, aralıya düşdü. Ən böyük pəhləvanları idi və ondan sonra da bir pəhləvan yenə gəlir. İmamla söz deməmiş, döyüşün qaydası budur. Danışırdılar, sonra başlayırdılar, rəcəz oxuyurdular, özlərini tanıtırdılar. Danışmadan İmam əleyhissalatu vəssalama hücum eləyir və Həzrət onu da cəhənnəmə göndərir. Zikr etdiyim tarixçilər Həmid ibn Müslümdən nəql edirlər. Həmid ibn Müslüm Kərbəla ravilərindəndir. Yəni, orada olub və hamısını özü görüb. Hələ ha tərəfdədir, oynan işimiz yoxdur, zahirən də o tərəfdənmiş. Kuttab imiş, yazırmış. Həmid ibn Müslüm deyir: "And olsun Allaha, heç vaxt görməmişəm. Hər tərəfdən üzərinə hücum olunmuş bir şəxs heç bir qorxu olmadan onların arasından döyüşsün və onların hamısını qətlə yetirsin. Əskərlər və sərkərdələr onu dövrəyə alırdılar. Amma o hamısını dağıdır, bir çoxunu öldürür və bir qismi isə geri qaçırdılar. Hər vaxt ki qoşun ona hücum eləyirdi, o sanki bir canavar kimi quzu sürüsünə həml edib onları dağıdırdı." Tarixi Təbəri cild 4 səhifə 254, Əl-Kamilu fit tarix cild 3 səhifə 370. Tək tənha ha. Əllamə məclisi İbn Şəhraşıbdan, o da Əbi Mixnəfdən nəql eləyir. Əllamə məclisi rəhmətullahi. Üç dənə yerdən nəql gəlir.
Demek deyir, ennel Hüseyin aleyhisselam hamele alel a'veri selma ve emril haccac az zübeydi. Deyir, İmam Hüseyin aleyhisselam hücum elədi a'veri selmaya ve haccacı zübeydiye. Ki ve kana fi erbati alaf raculin ala şeriatı. Ferhat'ın üstünde bu ikisi 4000 adamla keşik çekirdi. 4000 adamla, tesevvür edirsiniz. İmam aleyhissalatu vesselam hücum edir onların üstüne. Ha tekdi, ha da hamı şehid olup hiç kim yoktu. Hazreti Belfez falan bunlar hiç biri yoktu ha. İmam dayı tekdi, tenha. Döyüşür ve hücum edir bu 4000 neferin üstüne. Ve akhamel feras. Atla çırpılır onların arasına. Belə ki elə döyüşür onların hamısın dağıdır Ferhat'ın üstünü boşaldır. Ve akhamel Feras alal Furat felamma ulagal feras bi ra'sihi liyashriba. Dikkat edin. Deyir ki Ferhat'a gelip çatandan sonra Hazreti İmam Hüseyin aleyhissalatu vesselam'ın atı Zülcenah başını salır aşağı ki sudan içsin. İmam buyurur Qal aleyhisselam ente atşan ve ana atşan. Sen de susuzsan, ben de susuzam ata deyir. Vallah la zuktul ma hatta teşrebe. Sen içmesen ben içmeyeceğim ata deyir. Yani sen içersen sonra ben içerim. Felemma semi'al feras kelamel Hüseyin. Deyir ki, elə ki at İmam Hüseyin'in bu danışığını eşitdi. Şale rəsuhu, başın kaldırdı. Ve ləm yeşirəbə, içmədi. Ke ennehu fəhiməl kelam. Sanki deyir imamın nə dediğini başa düşdü. Nə dediğini anladı, bildi nə deyir. Fəqaləl Hüseyin, fə ənə əşrəb. İç, iç. Mən de içəcəyəm. Bu sözü dedi imam. Dedi iç, narahat olma, iç, mən de içeceğim. Fəmədəl Hüseyin yədəhu. İmam Hüseyin aleyhisselam əlin uzatdı. Fəğərifə minəlma, sudan götürdü. Fəqalə Faris, bir nəfər atlılardan biri dedi ki, Ya Əba Əbdillah, tələzzəz bişur bilma, sən istəyirsən bu suyu içməkdən ləzzət alasan, və qəd hutikət hərəmükə, sənin qadınlar və bacılar və hücum elədilər xeymələrə. Yəni sən burada su içirsən, xeymələrə hücum elədilər. Fənəfəzəl ma min yədihi. Su töküldü əlindən yerə. İmam içmədi. Və həmələ ələl qovun. Hücum elədi həmin o xeymələrə tərəf gedən qovmun üstünə. Fəkəşəfəhum. Hamısın dağıtdı. Fəizəl xeymətü salimətun. Və xeymələr salamat qaldı. Yəni onlardan heç kim xeymələrə daxil olmadı. Sözün canı budur ki, Həzrət Əbu Abdillah Hüseyn əleyhissalatu vəssalamın Kərbəladakı şücaəti çox əzəmətli olub, çox şiddətli olub. Necə atası döyüşərdi, necə babası döyüşərdi, eyni ilə o cür döyüşüb Kərbəlada. Mərhum Şəhraşub Mənaqibi Ali Əbi Talib cilt 4 səhifə 110-da yazır. İmam Hüseyn əleyhissalam dayanmadan döyüşürdü. O, 1950 nəfəri yaralamadan öldürdü. Tək adam 1950 nəfəri yaralamadan öldürdü. Tək bu deyil, mərhum. Bütün kitablarımız, məqtəli yazanlarımız, hətta Əhl-i Sünnənin Əbi Mixnəv, Xarəzmi, Məqtəli Hüseyn, hətta onlar yazırlar, bu rəqəmi yazmasalar da bu rəqəmə yaxın, 1800 yazırlar, 1850 yazırlar. Ki İmam Hüseyin aleyhisselam 1950 nəfəri özü öldürüb, tək o tənha. Ömər İbn Səd orduya fəryad elədi, Ömər Səd. Dedi ki, vay olsun sizə, heç bilirsiniz kimlə döyüşürsünüz? Bu ərəbləri öldürənin oğludur. Hər tərəfdən ona hücum edin. 4000 ox atan, 4000 ox atan onu əhatəyə aldı və xeymələrə gedən yolu onun üzünə bağladılar. Yəni hətta geri çəkilmək üçün də şərait yaratmadılar. 4000 ox atan qaldı düz aralarında və hər biri oxu qoydular kəmana, yay çəkdilər. Həzrət İmam Hüseyn əleyhissalatu vəssalamı nişan aldılar. İmam Hüseyin aleyhissalatu vesselamın digər xüsusiyyəti dost və düşmən tərəfindən mədh olunmasıdır. Yəni bir şücaətinə az da olsa işarə elədi Həzrət Əbu Abdullah Hüseyin aleyhissalatu vesselamın Kərbəladakı şücaətinə. İkinci xüsusiyyəti budur ki, düşmən və ya dost fərq etmədən İmam Hüseyin aleyhissalamı mədh ediblər. Necə ki, Qur'an-ı Kerimdə bir neçə sifətlə Həzrət İmam Hüseyin aleyhissalatu vesselam mədh olunub Quranda.
Biri nəfs-i mutmainnədir. Eşitmisiniz dəfələrlə bilirsiniz. Ya əyyətuhən nəfsül mutmainnə. Ey tam arxain olan nəfs. İrci'i ilə rəbbiki radiyyətən mərdi. Qayt ta ki, Rəbbə tərəf, o səndən razı, sən ondan razı ta. Daxil ol mənim bəndilərimin arasında, daxil ol mənim cənnətimə. Digəri, İsra surəsi 33. Mən qutilə məzlumən, məzlum olaraq öldürülən. Sonra Saffat surəsinin 107. ayəsində Zibhun Əzim, Məryəm surəsində olan Kaf, Ha, Ya, Ayn, müqəddə hərifləri Həzrət İmam Hüseyin əleyhissalatu vəssalamın şənində nazil olub. Quran İmam Hüseyin əleyhissalatu vəssalamın bir neçə adla yad edib, Fəcr, Vəzzeytun, Mərcan, Zücacə, bir neçə adla İmam Hüseyin əleyhissalatu vəssalamın yad edib ki, bunlar hədislərdə var və ərşin sağ tərəfində yazılıb İnnəl Hüseyn, Misbahul Huda və Səfinətun Nicah. Həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Qudsi hədislərdə Mütəal Allah, Xudavəndi Mütəal buyurur, Hüseyn mənim övliyalarımın nuru, xəlq üzərində mənim höccətim və üsyankarlar üçün ehtiyat saxladığım azuqədir. Həzrəti Peyğəmbər Əkrəm, İnşallah diqqətiniz buradadır. Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm İmam Hüseyin əleyhissalatu vəssalama heyrətamiz sözlər deyib və heyrətamiz sifətlərlə İmam Hüseyin əleyhissalatu vəssalamı vəsf eləyib. Ruviyə ənil Hüseyin əleyhissalam. İmam Hüseyin əleyhissalamdan nəql olunur. Ənnəhu qal, ətəytü yevmən cəddi Rəsuləllah. Bir gün gəldim. Cəddim Rəsulullahın yanına. Fəraəytü Ubey ibn Kəb. Kimi gördüm? Sahabələrdən Ubey ibn Kəb Peyğəmbərin yanındadır. Calisən əyndəhum. Fəqalə li cəddi, mərhəbən bikə. Cəddim deyir, məni salamladı. Mərhəbən bikə, səlam olsun sənə. Və bu ifadəni işlətdi. Ya zeynə səmavati vəl ərz. Ey yerlərin və göylərin ziynəti. Fəqalə Ubey, ya Rəsuləllah. Və həl əhədun sivakə yəkunu zeynus səmavati vəl ərz. Ya Rəsulallah, məgər səndən başqa elə biri varmı ki, ya yerlərin və göylərin ziynəti olsun? Sən İmam Hüseyin əleyhissalama yerlərin və göylərin ziynəti deyirsən, məgər səndən də qeyrisi var ki, ya yerlərin və göylərin ziynəti olsun? Fəqalə Nəbi sallallahu aleyhi və səlləm, Həzrəti Peyğəmbər buyurdu, Ya Ubey ibn Kəb, vəlləzi bə'əsəni bil haqq nəbiyyə. And olsun məni haqq olaraq peyğəmbər göndərən, peyğəmbər edən Allaha and olsun. İnnəl Hüseyn əbnə Əli fissəmavati əzəm mimma huvə fil ərz. Həzrəti Hüseyn göylərdə daha əzəmətlidir nəinki yerlərdə. Göylərdə daha çox əzəməti saxlanılır nəinki yerdə. Və ismuhu məktubun ən yəminil ərş. Onun adı ərşin sağ tərəfində yazılıb. Ərş oradır ki. Allah təbarəkə və təala peyğəmbərinə deyir ki, denən mən arxalanmışam əzəmətli ərşin Rəbbinə. Belə denən cəmaata, diqqət elə. Fikrin burada olsun. Sən birdəm əgər birinin böyük adam olmağını çatdırmaqdan ötürü nə deyirsən? Sahib olduğu postu, işlədiyi yerin adını çəkirsən. Deyirsən ki, böyük adamdır, filan yerdə işləyir. Məsələn, Allah təbarəkə və təala özü Allahlığın çatdıranda deyir, mən əzəmətli ərşin Rəbbiyəm. Ərş buradır, ha? Bax, ərş belə bir yerdir. Deyir ki, Peyğəmbər deyir, ha, Allah ərşin sağ tərəfində onun adını yazıb. Yazıb, İnnəl Hüseyn, Misbahul Huda və Səfinətun Nicah. Necə ki, Peyğəmbər digər hədisindədir ki, mən qalxdım, Meyracın birinci təbəqəsindən 2-yə, 2-dən 3-ə, 3-dən 4-ə, 5-ə, 6-ə, 7-yə, 7 təbəqə keçdim Meyracda. Mələklərlə görüşdüm, peyğəmbərlərlə görüşdüm. Sonda qalxdım kürsiyə, qələmə, lovha. Sonda çatdım ərşə, ərşin 70 məqamını keçdim. Gördüm yazılıb İnnəl Hüseyn, Misbahul Huda və Səfinətun Nicah. Həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Siz təsəvvür edin, Xudavəndi Mütəal öz əzəmətli ərşini İmam Hüseyin əleyhissalatu vəssalam üçün İmam Hüseyinlə bəziyib.
Ardıca buyurur ki, onu böyük tutun, əzəmətli tutun, necə ki Allah onu əzəmətli tutur. Biharul Ənvar 43, cild 43, səhifə 160. Dost, düşmən İmam Hüseyin Əleyhissalatu Vesselam'ı tərif edir. Muaviyə Yezidə vəsiyyət yazanda, Yezidə vəsiyyətin yazanda, məktubu yazanda tərif edib. Əl-Kamil Fittarix, cild 4, səhifə 53, İbn Əsir. Şümür məlun, fəryad edib. İmam Hüseyin Əli Kərbəlada ya, fəryad edir ki, deyir, o Ali Cənab rəqibdir. Onun əli ilə öldürülmək eyib sayılmaz. Məqtəli Xarəzmi, əhl-i sünnə mənbələr daha. Sənan məlun, lənətullah əli. İmam Hüseyin əleyhissalatu vəssalamı öldürəndə gəlir başının üstünə, deyir ki, şəhadət verirəm ki, sənin aton kişilərin ən əşrəfidir, ən şərəflisidir. Dost düşmən mədh eləyib, Yezid mədh eləyib İmam Hüseyin əleyhissalatu vəssalamı. Arvadlarından biri çərşabsız gəldi cəmiyyətin arasına daxil oldu. O vaxtda ki, əlbəttə Yezid mədh eləməz ha. Yezid lənətullah eləyib, biçara qalıb, çıxılmaz vəziyyətdə qalıb bu ifadələri dilinə gətirirdi. O vaxt ki, day xanım Zeynəb onu xar eləmişdi. O vaxt ki, day Həzrət İmam Zeynul Abidin əleyhissalatu vəssalam onu rüsvay eləmişdi. Abrın bükmüşdü onun. O vaxt ki, bunlar baş vermişdi. Onun arvadlarından biri daxil oldu içəri. Çərşab yox, bir şey yox. Durdu əyninə, onun başına bir çadırı attı. Dedi, ged otur qadınlarla Hüseynə nohədi. Yezid ha, lənətullah əli. İmam Hüseyin əleyhissalatu vəssalamın başını İbn Ziyad üçün gətirən məlun şeir dedi. Şeir dedi, dedi, doldur qızıl gümüşlə torbalarımı, pula xatır öldürdüm bəşər şahını. Kəşful Ğummə cildi ki, səhifə 51. İmam Hüseyin əleyhissalatu vəssalam möminlərin hüznün, qəm qüssəsinin səbəbi olub. Hədislərdə çox ağır bir dənə kəlmə var. Ağırlıq o həddədir ki, ürəyi sızıldadır və vicdanı da titrədir. Bir kəlmə var. İmam Hüseyin əleyhissalatu vəssalamdandır, Həzrət Əli əleyhissalamdandır, İmam Sadiq əleyhissalamdandır. Bir neçə hədis var, eyni ifadə. Elə bir dənə kəlmədir ki, öhdəsindən gəlmək həqiqətən çox çətindir. Bu kəlmə İmam Hüseyin əleyhissalatu vəssalamın dilindən cari olan kəlmədir ki, mən göz yaşının qurbanıyam deyib. Ənə qətilul abərə. Mən göz yaşının qurbanıyam. Siz ağlayasız deyə mən şəhid olmuşam. Sizin göz yaşlarınız çıxsın gözünüzdən deyə mən qətlə yetirilmişəm. Siz günahdan əl çəkməyəcəksiniz. Bunlar mənim sözlərimdir. Günahdan əl çəkməyəcəksiniz. Mənə ağlamaqla ta bağışlanasınız. Ta mənə ağlayasınız, Allah sizi bağışlasın. Mənə ağlayan gözləri Allah qiyamət günü ağlamağa qoymaz. Məndən ötürü gözünüzdən axan bir damcı ruhunuzda bir zərrə çirkab saxlamaz. Heç bir çirkabı saxlamaz. Heç bilirsiniz, nə qədər insan var ki, bu göz yaşından məhrumdurlar, ona görə qəlbləri üfunətlə doludur. Ki, o təmizliyi aradan yerinə yetirir bu göz yaşı Həzrət Əbu Abdillah Hüseyn üçün. Elə buna görə də ürəkləri xarabdır bəzi insanların ki, onlar Həzrət Əbu Abdillah Hüseyn əleyhissalam üçün ağızdan nə gələni danışırlar. O qədər həyasız və abırsız bir tayfadırlar. Hətta cürətləri, cürət də deyilir, rahat da deyirlər, məsələn, bu boyda müsibət ki, baş verib İslam aləmində insan nə qədər şərəfsiz, namusunu itirmiş, qeyrətini itirmiş ola ki, qayda deyə ki, Yezidə qarşı çıxmaqla Həzrət Hüseyin xəta elədi, səhv elədi, Əmir əl-Möminə qarşı çıxdı. Gör, nə qədər insanlıq itmiş bir vəziyyətdir. İmam Hüseyin əleyhissalatu vəssalam möminlərin həm qəmi qüssəsidir, həm hüznüdür, həm də sevinç səbəbidir. Heyran edici budur ki, hurilər və cənnət özü sevinç və fərəh mənbəyi hesab olunur. Yəni, cənnət adı eşidəndə, huri adı eşidəndə fərəh hissi əmələ gəlir, düzdür? Fərəh hissi əmələ gəlir, sevinç yaranır insanda. Amma İmam Hüseyin əleyhissalatu vəssalam özü həmin o cənnət və hurilərin hüzn səbəbi olub. Hədislərdə qeyd olunur, İmam Hüseyin əleyhissalatu vəssalam Aşura günü yerə yıxılanda cənnət ağladı. Hurilər də əlləri ilə üzlərinə vurmağa başladılar, üzlərinə vurdular. Bilirsiniz niyə? Çünki Allah cənnəti və huriləri İmam Hüseyin ağanın nurundan yaratmışdı. Ona görə Həzrət atdan yıxılanda cənnət ağlayır və hurilər əlləri ilə üzlərinə çırpırlar.
Allame Meclisi rahmetullah aleyh Biharul Envar'da İmam Sadık Aleyhisselam'dan nakl edilir. Beheşt yani cennet Allah'tan xahiş elədi. Allah'tan xahiş elədi ki ona zinət vursun, bəzək vursun ona. Mütəal Allah İmam Hüseyin Aleyhisselatü Vesselam'la Beheşt'in sütunlarına zinət verdi. Bu vaxt cennet təzə gəlin kimi, təzə gəlin kimi sevincdən, təzə gəlindir necə sevincindən nazlanar, sevincindən deyir, nazlanmağa başladı, öz-özünə başladı naz eləməyə. Cennet ha. Hazreti Ebu Abdillah Hüseyin Aleyhisselatü Vesselam'ın nurundan xəlq olunmuş bir varlıqdır, bir məxluqdır cennet. Harun ibn Xaricə İmam Sadiq Aleyhisselatü Vesselam'dan nəql eləyir. Qal el-Hüseyin Aleyhisselam, ənə qətilul əbərə. Mən göz yaşının şəhidiyəm, göz yaşı üçün şəhid edilmişəm. Qutiltu məkrubən, kədərli halda öldürüləcəyəm. Kədərli halda öldürüləcəyəm. Və həqiqun ələllah, ən la yətini məkrubun, qəttu illa rəddəhullah və qəlbəhu ilə əhli məsrur. Kamil-i ziyarətdadır. Deyir ki, Allah öz üzərinə haqq götürüb, özünə vacib edib. Hər kəs məni kədərli halda ziyarət etməyə gəlsə, Allah təbarək və təala onu və qəlbini öz ailəsinə sevincli şəkildə qaytarır. Əziz möminlər, hədislərdə qeyd var. İmam Hüseyn əleyhissalatu vəssalam məclisləri İmam Hüseyn əleyhissalatu vəssalamın qəbrinin kənarı kimidir. Çox böyük bir sözdür. Ərzən behüzur, rəvayətlər, hədislərimizdə qeyd olunur, bir çox kitablarda da var, Kamil-i Ziyarətdə də var. Onun üçün qurulmuş məclislər onun qəbrinin kənarı kimidir. Həzrət Əbu Abdillah Hüseyn əleyhissalatu vəssalamın qəbrinin kənarının misli nə mənasını verir? Yəni, necə mələklər o müqəddəs yeri ziyarət edirlər, İmam Hüseyin Aleyhisselam üçün qurulmuş məclisləri gəlib mələklər ziyarət edərlər. Siz bunu dəfələrlə eşitmişsiniz ki, mələklər görərlər, dəstə-dəstə mələklər gözəl ətirlər saça-saça, xürrəm, şad vəziyyətdə qalxırlar, soruşurlar göydəki mələklər, hardan gəlirsiniz, bu nə ətirdir sizdən gəlir? Onlar nə deyirlər? Deyirlər, biz o yerdən gəlirik ki, Həzrət Əbu Abdullah Hüseyin əleyhissalatu vəssalam üçün və yaxud əhl-i beyt eləmişsən, məclis qurmuşlar. Getmişdik özümüzü o məclisdə iştirak edənlərə sürtməyə, o ətir onlardan keçib bizə. Ay möminlər, eşitməlidir ya, bax bir dənə eşit. Füzeyl adında bir səhabə var, İmam Sadiq. Eşit, sən bunları eşit, qiymətin bil, öz qiyməti də bil, bu məclisləri tərk etmə. Hər yerdə var. İmama deyir, İmam Füzeylə deyir ki, Füzeyl, dünən gəlməmişdin. Tez-tez imamla sıx görüşən adamlardandır. Deyir, dünən gəlməmişdin. Təbəssümlə. Deyir, ağa, dünənləri cəddün üçün bir məclis qurmuşduq. Orada iştirak edirdik. Ona görə gəlməmişdim. İmam deyir, təbəssümün davam edir. Deyir, bilirəm, bilirəm Füzeyl, mən də oradaydım, mən də oradaydım. Füzeyl deyir ki, ağam haradaydın, mən səni görməmişəm. Deyir, bir dəfə bayra çıxdın ha, bunu müçtəhid danışır, Ayetullah Bəndani danışır. Deyir, bir dəfə bayra çıxdın ha, gördün bir nəfər ayaqqabları deyir, arxa tərəfdən. Deyir, hə, deyir, bax o mən idim. Gəlmişdim əzadarların ayaqqablarını çıx demək. Deyir, buna Füzeyl deyir ki, ağa sən niyə demədin mənə, sən başıma dönüm. Səni çəkərdim məclisin yuxarı başına, qulluğunda deyənardım. Deyir, gördüm böyüklərim içərdədir. Gördüm cəddim buradadır. Peyğəmbər buradadır, dedim mənə düşən də bular, qapıda deyənim ayaqqabları cütdüyüm. Həzrət Əbu Abdillah Hüseyin əleyhissalatu vəssalamın məclisləri qəbrinin kənarının hökmündədir. Mələklərin ziyarətgahına çevrilər. Tək mələklərin yox. İkinci
Budur ki, necə ki peyğəmbərlər o qəbri ziyarət eləmək üçün Allahdan istəyirlər, eynən bu müsəllanı, yəni bu məclisləri ziyarətinə gəlməsini Allahdan xahiş edirlər. Üçüncü budur, necə Həzrəti Zəhra İmam Hüseynin zərihində dayanır və zəvvalları qarşılayar, eyniylə bu məclislərdə də Həzrəti Zəhra dayanır. Dördüncü budur, bu məclislər Allahın müsəllasıdır. Yəni Allah təbarəkə və təala özü bura salavat göndərir. Rəhmətin nazilidir. Kətəbə alə nəfsihir rəhmə. Gözünə rəhimli olmağı vacib edib. Rəhmətin nazil eləyər bu məclisdə. Beşincidir, budur, Peyğəmbər və imamlar həmin məclis əhlin dua edərlər. Peyğəmbər və əhl-i beyt hamısı o məclisdə iştirak eləyənləri dua edirlər. Altıncı budur, İmam Hüseyn əleyhissalamın məclisi əhli ilə, İmam Hüseyn məclis əhli ilə söhbət eləyər. Məclisin əhli ilə söhbət eləyər. Necə ki, zəvvarı ilə söhbət eləyir. Bilirsiniz o hədisi. Zəvvarı ilə söhbət eləyir ki, ay filan kəs, sən gəlmirsən bura, mən səni tanıyıram, adı o bilirəm, atı onun adını bilirəm, necə gəlmirsən, nə gətirmirsən bilirəm. Sən bilsəydin ki, ya mən sənə bu dəqiqə necə baxıram, hədisdir ha, sən burdan indi ağlamazdın, gülərdin. İmam Hüseyn əleyhissalam məclisidir. Yeddinci budur, bu məclis atəşləri söndürər, cəhənnəm odunu söndürər. Səkizinci budur, Ərəfə mislindədir. Ərəfə mislində bir sünə deməkdir, Ərəfatda ki, insanın bütün günahları bağışlanar ha. Allah təbarəkə və təala Ərəfata daxil olan insanın bütün günahlarını tökər, heç birini saxlamaz. Buyurur, bu məclislər Ərəfə mislindədir, yəni hər günah bağışlanır burada. Ondan sonra 9-cu budur, İmam Hüseyn əleyhissalatu vesselam xüsusi məhəbbətlə bu məclis sahiblərinə, məclisdə iştirak edənlərə, məclis əhlinə baxar, xüsusi məhəbbətlə baxar. Səndən az olan lütf kifayət edər, lakin sənin lütfünə azdır deməzlər. Ki sənin lütfün azdır sözün işlətməzlər. Müsibət aydı, qəm aydı. Və dərk olunmaz bir qəmdir. Dərk olunmaz, başa düşülməz. And olsun Allaha. Allahın izzətinə cəlalına and olsun. Nə qədər. Roza eşitmisiniz ha, zikri müsibət eşitmisiniz. Və nə qədər də eşidəcəksiniz ha. Və nə qədər də ağrın eşidəcəksiniz ha. İnanın Allaha, eşitdiklərimiz, eşitmədiklərimizin yanında heç nədir. O qədər ağırdır ha, o qədər ağır müsibəti var. Biz o rozələrdə deyilir ha, məsələn, gətirdilər İmam Hüseyn əleyhissalamın başını qoydular xanım Rüqəyyənin qabağına, tanımadı atasını. O təbəxi parçanı götürəndə üstündən tanımadı atasını. Niyə tanımadı? Çünki 40 mənzil günün altında nizə başın, nizə ucunda o baş gedib gün rəngin qaratmışdı. 40 mənzil yollarda daş atıb başını partdaq-partdaq eləmişdi. 40 mənzil yollarda. O ki, oxuyanda dilimizdən çıxır, ya necə belə deyilir. Gətirdilər başı qoydular xanım Rüqəyyənin qabağına. Qoydular deyir. Bu qoydular ifadəsi səhv deyilir orada. Gətirdilər o başı atdılar xanım Rüqəyyənin qabağına. Kim söndürəcək işıqları? La ilahe illallah. La ilahe illallah. La ilahe illallah. Qovdali qətliqa. Kərbəla Həsən. Açan düşəcək. Qodali qətli qahdaq. Məqtəllər müxtəlifdir. Yazılardan biri budur. Bilmirəm heç necə deyəcəyəm, necə deyim. Demək də çox çətindir. Çox ağırdır. İmam Hüseyn əleyhissalatu vəssalam getmişdi özündən. Ta ki gözün açdı. Gözün açanda gördü, xanım Zeynəb salamullahi əleyha gəlib ora. O mübarək dodaqları bir çətinliklə tərpədə-tərpədə. Dedi ki, Zeynəb, qayıt dala. Bir neçə dəfə dedi Zeynəb, qayıt dala, çıx get, qalma burada.
Eyt dala. Yani mən əlavədən bilirsən belə deyim. Zeynəb qeyt dala idi, şümrün əlinə düşəcəksən. Qeyt dala. Yani bunu çatdırırdı, qeyt dala. La ilahe illallah, la ilahe illallah. Diyanmışdı o qəbrim o cənazənin yanında bir dəfə qodalı qətli qahda. Birazdan işarə eləyərəm. La havle ve la kuvvete illa billah. Geldi Şümür, geldi. Digərləri də gəldilər. İndi xanım Zeynəb salamullahi əleyhanı ayırmaq istəyirlər, ayıra bilmirlər. Ya imam zaman, əfvə sığınıram. Qırmacla vurdular xanım Zeynəbi. La ilahe illallah, la ilahe illallah, la ilahe illallah. Yenə ayıra bilmədilər. Yenə getmədi. Mən belə başa düşürəm, deyə bilmərəm. Deyə bilməyəcəyəm də. Amma bir cürə deyirəm, sən özün başa düş, nə demək istəyirəm. Vurdular, vurdular, ayıra bilmədilər. Belə deyim mən, la ilahe illallah, imam zaman bağışlasın, belə deyim. Şümrün ayağında bir dənə çəkmə var idi. Çəkmənin altında ağır dəmirlər var idi. La ilahe illallah, la ilahe illallah. Əla lə'nətullah, ələl qovm-i zalim.